Qusar rayon icra hakimiyyəti başçısının sosial-iqtisadi məsələlər üzrə mavini Zoya Eldarova bugün vəzifəsindən ayrılıb. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadə xəbər verir ki, bu barədə bizim mediaya Zoya Eldarova özü məlumat verib. O öz ərizəsi ilə vəzifəsindən getdiyini bildirib. Məlumata görə Qusar rayon icra hakimiyyətinin başçısı Sahir Məmmədxanov mavinin ərizəsini təsdiqləyib. Onu da xatırladaq ki, Sahir Məmmədxanov bu ilin iyulun 8-i Qusarın icra başçısı vəzifəsinə təyin olunub.